Bakı Kongres Mərkəzində iri miqyaslı idman yarışlarının keçirilməsinin ölkələrə faydaları adlı beynəlxalq konfrans keçirilib. Tədbir iyun ayında 5-ci dəfə təşkil olunacaq Formula 1 üzrə Azərbaycan Grand Prix-sinə həsr olunub. Mərasimdə Gənclər və İdman Naziri Azad Rəhimov, Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov, Formula 1 şirkətlər qrupunun baş icraçı direktoru və sədri Chase Carey və AFA-nın icraçı vitse-prezidenti Elxan Məmmədov da iştirak edib. Tədbirdə çıxış edən Azad Rəhimov ölkəmizə gələn turistlərin arasında Formula 1-ə üstünlük verən lərin çoxaldığını bildirib. Avro 2020-də ölkəmizə 200 minə yaxın qonağın gələcəyini deyən Elxan Məmmədov bu oyunlar zamanı Formula 1 könüllülərinin xidmətindən yararlanacaqlarını bildirib. Məmmədov gələcəkdə Bakının Çempionlar Liqasının finalına da ev sahibliyi edəcəyinə inandığını vurğulayıb. İdmanlıqda bu günlük bu qədər. Sağ olun.